Bu gün bəlkə də həyatının ən böyük qərarını verəcəksən. Bu gün bəlkə də elə bir addım atacaqsan ki, bu sənin gələcəkdəki həyatını dəyişdirə biləcək. Ancaq çox təəssüf, insanın dediklərinə qulaq asırsansa, hər kəsin dediyinə fikir verirsənsə və daim insanlar səni lağa qoyursa, bu biraz çətin ola bilər. Ki bunu tək yaşayanda sən deyilsən. Bu videoda biz niyə bir şey etmək istəyərkən insanlar bizi lağa qoyur, tənqidə tutur və ya niyə belə eləyirsən, bu nə deyirsən, bu sənə yaraşmır kimi ifadələr işlədir. Bu gün bunun səbəblərini araşdıracaq. Mən Mehrac, kanalıma xoş gəldin. Yeni şeyler kəşf etmək və yersiz tənqidlər. Biz müəyyən qədər yeni şeylərə başlayırıq. Məsələn, bəzilərimiz gitar çalmağı öyrənmək istəyir, bəzilərimiz idmana yazılmaq istəyir, bəzilərimiz isə yeni bir şeylər yoxlamaq istəyir. Və bunu yaxınlarımızla paylaşdıqda çox vaxt, niyə belə edirsən, sənə yaraşmır, özünü kimə göstərirsən kimi cavablar alırıq. Və bu yersiz tənqidlərin arxasında heç bir əsaslı səbəb durmur. Ancaq bəziləri yerli ola bilər, məsəl üçün. Necə deyim? Məsələn, sən gitar kursuna yazılacaqsan və dostuna deyirsən. Dostun deyir ki, nə edəcəksən? Gitar çalaraq da pul qazanmaq olmaz. Gitar qarın doydurmur deyə bilər və bu səni ruhdan sala bilər. Ancaq bir də var, məsələn, paraşütlə atlamağı seçəcəksən. Məsələn, paraşütlə atlayacaqsan və bu hobidə təcrübəsiz olmadan, məşq etmədən başlamaq istəyirsən. Bu zaman valideyn deyə bilər ki, risklidir, etmə. O zaman onun sözlərinə qulaq as. Həyatın üçün bir təhlükə kəsb etmirsə, o hobini yoxlaya bilərsən. Bu həyatda iki tip insan var. Bir, nə isə edən, ikincisi edən haqqında danışan. Və bəzi insanlar var ki, bir şey edir, bəziləri isə onun arxasınca danışır. Bu hər zaman olur, həyatda da bu hər zaman olmağa davam edəcək. Məsələn, keçənlərdə dostlarımızla yoldan keçirdik və bir süpürgəçi insan gördük. Yəni küçələri süpürən bir insan, xadimə idi. Bu zaman dedik ki, məsələn, gedək bir dəstək eləyək, bir kömək eləyək. Məsələn, dəmir qutular vardı, onları yığardıq. Və bu arada bizdən yeni tanış olan bir dostumuz var idi, adını deməyəcəm. Və o lağa qoydu ki, baxın, görün, oxumasaq biz də belə olacaq, görün nə hallardadır. Mənim indi atam biznes şirkəti açacaq, bundan yaxşı hala gələcəm kimi qınayıcı, təhqiramiz ifadələr işlətdi və biz dərhal o uşağı qınadıq. Çünki düzgün deyil. Sən sadəcə danışmağı bacarırsan, ancaq o insan əlindən gəldiyi qədər pis vəziyyətindən, öz bataqlığından çıxmağa çalışır. Əlində bir şey yoxdursa, sən bir şey etmirsənsə, edənlər haqqında danışa bilməzsən. Bacarırsansa sən et, bacarmırsansa sakitcə yerində otur. İnsanların hər dediyinə fikir verdik. Bəs yaxşı, belə davam etsən nə olar? Əlbəttə ki, sən özün olmaqdan çıxarsan. Məsələn, dostuna deyirsən ki, bayaqki nümunə ilə gedək gitar kursuna yazılacam. O deyir, yox, skripka yazıl. Sən getdin, skripka yazıldın. Məsələn, bu gün qırmızı papaq taxacam. Dostun deyir, yox, ağ tax, ağ yaraşır. Sən artıq özündən çıxırsan və başqalaşmağa başlayırsan. Necə desəm, məsələn, mehraclıqdan çıxıb başqa bir insanın fikirlərinə, düşüncələrinə tabe olur və bu səni digər insanlara qarşı kölələşdirir ki, insanlar da bu xüsusiyyətindən istifadə etməyi çox sevirlər. Ona görə də hər kəsin dediyi ilə oturub durma, azı 1-2 dəfə düşün. Yəni öz qərarlarını özün ver. Bu insanda həmçinin qərarsızlıq hissini də yaradır. Məsələn, A-nı seçəcəksən, B-ni seçəcəksən. Məsələn, it sevirsən, yoxsa pişik sevirsən. Sən deyirsən ki, yox, it də belə qəşəngdir, yəni pişik də belə qəşəng. Yox, iki seçimin var. Ya iti seçəcəksən, ya pişiyi seçəcəksən. Bu sənin öz seçimlərin olmalıdır. Qərarsızlıq da məhz insana buna səbəb olan bir şeylərdən biridir. Bu sualı da özünə ver. Bu həyat kimə məxsusdur? Mən bu həyatı kim üçün yaşayıram? Bu sualı da özünə verməyini istəyirəm. Yəni bu həyatı başqası üçünmü yaşayıram? Bu həyatı atam üçünmü yaşayıram? Bu universiteti atam üçünmü oxuyuram? Və ya bu maşını mən sevgilim üçünmü alıram? Yoxsa özüm üçünmü alıram? Və ya həyat yoldaşım üçünmü alıram? Və ya nə bilim, bu universitetdə bir nəfər var, ona görə mi gedib orada oxuyuram? Öz qərarlarını verməlisən və bu həyat sənindirsə, bu həyata başqalarının müdaxilə etməyinə əlbəttə ki, yersiz deyirəm, icazə verməməlisən. Bəzən faydalı toxunuşlar ola bilər. Məsələn, A yolu ilə gedərsən, adam deyər ki, məsələn, belə getmə, buradan kəstirmə var, bu yolla getsən daha tez çatarsan. Bu zaman faydalı bir məsləhətdir, götür onu qəbul et. İnsanlar hər zaman bir şey deyəcək, biz insanları sustura bilməyəcəyik. Önəmli olan onların dediklərinə çox da ilişməmək, çox da fikir verməmək və öz yolumuzla, öz cığırlığımızla ilərləməkdir.
Və bunu da deyirəm, heç nədən, heç kimdən qorxma. Hətta yıxılsan belə, məğlub olsan belə, məsələn deyirsən ki, gitar kursuna yazılacam, bir ay sonra həvəsin oldu, dostların deyəcək ki, bə nə oldu, gitar kursuna yazılırdın. Heç bir təsir etmədi. Ən azından təcrübə elədin və sənə uyğun olmadığını gördün. Ən azından sənin bir səhvdən bir çıxartdığın nəticə var. Muhammed Alinin də belə bir sözü var idi və bu sözü çox sevirəm həqiqətən də. Deyir ki, uduzmağı qəbul edərəm, ancaq yoxlamamağı heç vaxt. Ona görə də uduzmağını qəbul et, onu təcrübə xalın kimi say. Ancaq yoxlamamağı heç vaxt təcrübə eləmə. Ən azından sına. Yıxılmış insan ikinci dəfə o yolda yıxılmaz. İzlədiyin üçün təşəkkür edirəm. Kanala dəstək olmaq məqsədi ilə abunə ola bilərsən. Öz dəyərini bil, özünə dəyər ver. Sağ ol. Salamat qal.